Bismillahirrahmanirrahim. Allah'ın salamı, rəhməti və bərəkəti üzərinizə olsun. Bu da bizim tinydil.com saytından növbəti bağlamamızdır. Bağlamada yüngülvari zərə var, iki ədəd. İndi sizin də iştirak özünə baxaq görək, bağlamanın içərisindəki əşyalar nə vəziyyətdə gəlib çatıb. Qeyd edeyim ki, bağlamada bir ədəd DVD yazan DVD-ROM, DVD writer olmalıdır USB ilə. Bir ədəd telefonunu ştativə birləşdirmək üçün aparat, bir ədəd avtomobil aksesuarı, nəysə, indi özünüz şahid olacaqsınız. Bu biri, hansı ki bunun vasitəsilə telefonu ştativə birləşdirmək mümkündür. Yəni telefonu bura keçirib və bunu da ştativə bağlayıb telefonun kamerasından sabit kamera kimi istifadə etmək mümkündür. Yəni bu yaxşı vəziyyətdə gəlib çıxıb. Yayı da gördüyünüz kimi möhkəmdir, möhkəm saxlayır. Və növbəti dediyim bu avtomobil, əslində avtomobil yox, ev aksesuarıdır. Avtomobili alışdırıcı yeri dediyimiz, zarqalka yeri dediyimiz 12 volt cərəyan verən qurğudur ki, bunu 220 volt ev elektrik şəbəkəsinə qoşuruq və nəticədə 12 volt maşında əldə elədiyimiz mənbə yaranır. Bu bizim simsiz sıçanımız. Artıq tinydil səhifəsindən bu neçənci bağlamamdır ki gəlir. Daha doğrusu neçənci standdakı mışqa, mouse, başqa dillərdə adətən çox adlandırırıq. İki batareykadan qidalanan bu 8 GB-lı flash yaddaş kartıdır, amma bunun digərlərindən üstün cəhəti bu yaddaş kartının iki keçəcəyinin olmağındır. Yəni bunu şəkildən də gördüyünüz kimi telefona qoşmaq olur. Bunun yəni ən işi asanlaşdıran xüsusiyyəti odur ki, adi qaydada kompüterdən materialları götür, telefona köçür, həmçinin telefondan götür, kompüterə köçür. Yəni bu xüsusiyyəti çox gözəldir. Bunun yaddaş hissəsindən nizamlamaq lazımdır. Nəysə bu sonranın işidir. Buna sonra baxaram. Telefonun nastroykasına aid olan bir əməliyyatlar aparmaq lazımdır. Gördüyünüz kimi öz qabında gəlib çıxıb. Bəzi saytlardan sifariş verdikdə isə göndəriş xərcinin az
sıxmağından ötəri onlar malı öz qabında deyil, belə sarafana paketə bükmüş halda orijinal qabından ayrıca göndərirlər. Bəli, bu isə bizim bağlamamızın əsas hədəfi. Etibarlı şəkildə qablaşdırılıb. Bu simsiz, daha doğrusu USB ilə qoşula bilən DVD writer. Bu rezini indidən çıxıb, amma olan şeydir. Bəli, 2 ədəd şunuru var ki, biri vasitəsilə bunu qidalandırırıq, biri vasitəsilə isə kompüterə birləşdiririk. Gördüyünüz kimi burada həm qidalandırıcı, həm də data, informasiya, məlumat slotu yerləşib. Bunun üzərində bir ədəd də disk vardı. Ola bilsin kompüterə, hansısa kompüterə düşmədikdə driveri yazılacaqdı. Həmçinin bunu indi yoxlamağa cəhd eləyək. Həmçinin bunu ikisini elə bir arada yoxlayaq. Əvvəlki videolarımızda biz göstərmişik, bu da xarici saytlardan birindən sifariş olunub. Biz bunu qoşduq şəbəkəyə, işığı yandı. Bunu da qoşduq bura. Əslində bu kompüterə birləşdirilir və mən sadəcə olaraq bunu həmçinin avtomobil ləvazimatını yoxlamaq istəyirəm. Bizə hələlik bu lazım deyil. Ancaq qidalandırıcı kabel lazımdır. Öz kompüterimin disk yazan DVD writer qurğusu xarab olduğuna görə bunu sifariş verdim. Həmçinin bəzi kompüterlər gətirilir ki, proqram yazmağa, onların disk yeri işləmədiyinə görə məcbur oluram işığının yanıb söndüyünü görürsünüz, həmçinin işlədiyini gördünüz və bu bağlamadan ümumilikdə razı qaldım. Əgər siz də bəyəndinizsə, bəyəndim işarəsini vura bilərsiniz. Həmçinin kanalımıza abunə olmamışsınızsa, bunu da edə bilərsiniz. Bunu isə vaxtı olsa kompüterə, telefona tətbiq edib bunu videoya əlavə edəcəyim. Sağ olun, Allah amanında.